İrəvanda müxalifətin etiraz aksiyaları yenidən başlayıb. Etirazlar şəhərin ayrı-ayrı prospektlərində keçirilir. Baqmaryan prospekti Xancıyan küçəsi bağlanıb. Polis güc tədbiq edərək yolun hərəkət hissəsini boşaltmağa başlayıb. Komitas prospektində isə xüsusi təyinatlılar aksiya iştirakçılarına yolu təmizləmək üçün 5 dəqiqə vaxt veriblər. Qeyd edək ki, etirazçılar Nikolsuz Ermənistan, Türksüz Ermənistan, Satqın get kimi şüarlar səsləndirirlər. Beyman yeni hərəkət edəcək. Amma çap Qujov tanımır. Otur. İki ilə tap dalıb. Dur, dey git, niyə küçək xalakatın? Amma çap. Hiç sevmem ben manyen tarkom. Bak, bu.